Həm dərman, həm də qida bitkisi olan pərpətöyün əsasən yarpaqları və cavan zolaqları yeyilir. Sinir sistemini sakitləşdirir, yorğunluğu azaldır. Saponin tərkibli olması isə orqanizmə gümrahlıq verir. Omega-3 ilə zəngin olan pərpiyan ürək qan damar sistemini qoruyur. Zəhərli həşərat və ilan sancmaları zamanı pərpənək yarpaqları əzilir və həmin nahiyəyə qoyulur. Sidik qovucudur, böyrəklərdəki qum və daşı tökməsi məlumdur. Antibakterialdır bədəndəki lazımsız mikrobları öldürür. Yüksək miqdarda liflərlə zəngin olması həzm sisteminə müsbət təsir edir, bağırsaqları isə təmizləyir. İrinli yaraların müalicəsində təmiz yuyulmuş pərpətəyin kompress kimi istifadə olunur. A vitaminlə zəngin olması dəri və göz üçün faydalıdır. Pərpətəyin yarpaqları əzməsi dəriyə kompress kimi qoyulduqda dərinə qırıqlarını azaldır, dərini gözəlləşdirir, dərinin yaşlanmasının qarşısını alır. Yarpaqlarını çiy halda salatlara qatmaq da olar. Daha çox pörtlədilərək sarımsaqlı qatıqla qarışdırılıb sərin halda yeyilir. Həmçinin zolaqlarından turşu da qoyulur və qovurularaq da yeyilir. Kişilərdə cinsi zəifliyi azaltmaq üçün 2 xörək qaşığı pərpiyan yarpağı bir çaynikdə 10 dəqiqə qaynadılır. Sonra 1 saat soyuması üçün saxlanılır. Hər gün 3-4 dəfə 2 xörək qaşığı içilir. Cəleləri isə bunlardır. Hipertoniya xəstələrinə olmaz. Çünki arterial təzyiqi yüksəldir. Hamilə qadınlara da olmaz, çünki uşaqlığın tonusunu artırır. Kanalımıza digər faydalı videolarda baxın. Sağ olun, salamat qalın.